Salam, vaxtınız xeyir olsun Real TV. Azərbaycanın mədəniyyət paytaxtı Şuşadan öz işini davam etdirir. Birinci kulinariya festivalının bugün son günündə və gördüyünüz kimi burada olan mətbəxlərə, burada olan pavilyonlara maraq olduqca yüksəkdir. Hazırda yanımda ustamız var, aşpazımız var. Aşpaz, hər vaxtınız xeyir olsun, xoş gördük. Ehtiram bəy, bugünləri bu festivalın son günündəyik və bu müddət ərzində festivala maraq necə oldu? Təəssüratlarınız necə oldu? Çox gözəl. Festival çok güzel geçti. İnsanlar bakmayarak ki hava şəraitinin böyle yağışlı olmasına bakmayarak geldiler. Çoklu tamlarımızdan gidiler. Ve bugün 8 May bildiğiniz gibi yani bugün hamı bayram edir. Görsünüz ne kadar çalıp oynayırlar, okuyırlar. Ve biz zəfər aşı pişirdik. Bak bu gördüğünüz gibi deməli qıymasıyla, qozuyla, sumağıyla, zadıyla bir yerde. Və bizim həmişə stand-up maraq gördüyünüz kimi çoxdur. Burada girsdi. Və qaxaş dolması ilə sürfüllü. Bax, qax mətbəxinin incisi bir də bir keçək bir tərəfə. Ay, gözəl. Bax, bunun çox belə gözəldir. Siz də dadına baxa bilərsiniz. Çox belə. Bunu şəxsən özüm pişirmişəm. Və yenə də piti. Yəni, maşallah olsun, bu festival ərəfəsində 270 biti verildi. Arası toplam bir deyək ki 1000 adam yedi. 1000 deyəndən ki, yəni 1000 dəfə serviz olundu. Çox sağ olun. Yəni belə festivallar keçirilməlidir. Bu gün 8 mayı uzun illər biz nətərdiyim bizim ağrılı günümüz idi, amma bu gün biz bunu bayram eləyirik və hamı da görür. Bu yaxında eşidirlər bizim səsimizi aşağıda. Eşidirlər və görsünlər ki gələn il orada keçirə bilərik biz festivalı. Sizə təşəkkür edirəm və həqiqətən də bu festivalın həm mahiyyəti həm də mənəvi cəhətdən üstünlükləri olduqca böyükdür. Bir daha sizə uğurlar arzu edirəm. Təbii günləri festivalın sonuncu gündəyəm, amma buna baxmayaraq festivala maraq olduqca böyükdür. Biz isə yaxınlaşacağıq digər pavilyonlara. Eyni zamanda təşəkkür edirəm sizə. Mütləq gələcəyik. Yaxınlaşacağıq insanlara görə onlarda. Ha, bu hava necədir? İdmançılarımız var burada. Hər vaxtınız xeyir olsun. Xoş gördük. Necəsiniz? Çox sağ olun. Siz necəsiniz? Bu günləri Şuşa festivalındayıq. Belə bir festivalda bu cür mətbəxlər var, pavilyonlar var, təamlar var. Dadına baxdınız yəqin ki. Necəsiniz? Bəli, bəli. Çox gözəl bir festivaldır. Kulinariya festivaldır. 32 dənə çox, yox, 26 dənə deyəsin. 32 dənə mətbəx görmüşük burada. Çox dadlı yeməklər var. Yəni, amma bundan daha çox sevinirəm ki, mən Şuşaya gəlmişəm və çox gözəl yerləri burada görmüşəm. Təşəkkür edirəm. Çox sağ olun. Uğurlar sizə. Qeyd edeyim ki, festivala gələnlərin ardı arası kəsilmir. Hazırda yanımızda insanlar da var. Hər vaxtınız xeyir olsun, xoş gördük. Necəsiniz? Sağ ol, sağ ol. Bu günləri Şuşada bu cür belə möhtəbər bir festival keçirilir. Təəssüratlarınızı öyrənmək istərdik. Festival dəri, bu bayramdır, bayram. 8 may. Bu, mən özüm Şuşalıyam, Şuşa sakiniyəm. Birinci Qarabağ müharibəsinin veteraniyəm. 8 may mənim üçün, o cümlədən bütün Azərbaycan xalqı üçün. Bak bu günler bu festival değil, bu qələbə günüdür, bu bayram günüdür. Yani düz zəfər günümüz 8 noyabrdadır. Ama 8 may bizim en gəmgin günlerimizden biriydi. 30 il idi ki, nəinki Şuşalılar, bütün Azərbaycan xalqı bu günü sevirdi. Ama bu günleri, bu günleri biz bunu qələbə edirik. Bu günleri sevincimizin həddi yoxdur. Səhərdən nə o qədər oynamışam ki, səsim də batırdı, çıxılmışam ki. Bax, biz Şuşalılar var, Şükür müəllim də Şuşalıdır. Təşəkkür edirəm, icazənizdən elə Şükür müəllim də fikirləmə. Şükür müəllim, hər vaxtınız xeyir olsun, xoş gördük. Bir Şuşa sakin kimi bu günləri burada belə bir möhtəbər festivalın keçirilməsini necə dəyərləndirirsiniz? Təəssüratlarınızı necə? Yüksək dəyərləndirirəm. Allah cənab prezidentimizi qorusun. Allah mehriban xanıma dəyməsin. Onların təşəbbüsü ilə, onların gördüyü siyasi, iqtisadi mübarizənin nəticəsidir ki, biz bu günləri buradayıq. Biz bu günləri özümüzü çox xoşbəxt edirik. Mən bir Şuşa sakini kimi, mən özümü çox xoşbəxt hiss edirəm. Və mən gəldim, Şuşanı gördüm, bütün Şuşanı gəzdim. Bütün o uşaqlıq xatirələrimi yad elədim. Və arzu edirəm ki, bütün Şuşalıların hamısına qismət olsun, hamısı gəlsin. Və burada onlar öz doğma yurtlarında, belə deyim, yaşasınlar. Əzbər xanım xalçaçıdır. Təbii ki, Əzbər xanımla bizim bir Dubayda Expo 2020-də də bir yerdə idi. Orada Azərbaycan nadir incələri olan xalçalarımız nümayiş olunurdu. Əzbər xanım, bu günləri burada sizin təəssüratlarınızı öyrənmək istərdik. Necədir təəssüratlarınız? Bircə salam. Mən çox xoşbəxtəm ki, bu gözəl bayramda biz də iştirak edirik. Azər xalça kimi öz xalçalarımızı burada, Qarabağ xalçalarımızı təqdim eləmişik. Mən özüm də Şuşalıyam və çox xoşbəxtəm ki, mən bu torpaqda, yəni bu gözəl bayramı keçirdirik.
Ve sözsüz ki öz valideynlerimiz, ulu babalarımın yurdunu da ziyaret edeceğim. İnanırım ki tapacağım o evi ve çok hoşbaxtım ki bu gelebe bizimdir ve ben çok hoşbaxtım ki Şuşa azaddır. Teşekkür ederim size, hürmetli tamaşaçılar, qeyd edeyim ki, bəli, Şuşada bu cür belə yağışın yağmasına baxmayaraq festival öz işini devam etdirir ve bu günleri festivalın son günüdür. Festival bu günleri öz işini başa çatdıracaq. Real televiziyası olarak biz size en son məlumatları təqdim edirik. Bizden hələlik bu kadar, siz ise real izlemeye devam edin.